Salam dostlar. Salam. Ümid edirəm ki, siz yaxşısınız. Bugün də sizinlə maraqlı və əyləncəli oyun keçirməyə gəldik. Dostlar, mən artıq bilirəm ki, siz həşəratlar haqqında məlumatlısınız. Bəs həşəratlar hansı fəsildə olur? Yaz fəslində olur. Bəli. İndi isə sizi çox maraqda qoymadan oyuna keçmək istəyirik. Bugünkü oyunumuzun adı Sehirli Qutudur. Ancaq dostlar, Sehirli Qutuya çatmaq üçün bizə xəritə lazım olacaq. Xəritədə verilmiş istiqamət üzrə biz gedib Sehirli Qutuya çatırıq. Görəsən, o Sehirli Qutuda nə var? Məncə, orada çox maraqlı nə isə var. Elə isə oyuna başlayaq. İndi isə oyuna başlayırıq. İlk öncə dairədən düz istiqamətdə üç bucağa doğru gedirik. Sola dönürük dairəyə doğru. Sola gedirik kvadrata doğru. Düz istiqamətdə dairəyə doğru. Sağa gedirik üç bucağa doğru. Sağa gedirik kvadrata doğru. Düz istiqamətdə gedirik dairəyə doğru. Budur, oyunun sonu. Biz sehirli qutuya çatdıq. Dostlar, biz artıq sehirli qutunu qazandıq. Gəlin, baxaq görək bu sehirli qutuda nə var? Nuray, səncə bunun içində nə olar? Bilmirəm, gəl baxaq. Gəl baxaq. Aha, maraqlı belə bir kəpənək. Gəl qutunu kənara qoyaq. Aha, bu kəpənəyi neynəyə bilərik? Verilmiş taxıl bitkilərlə bərabər bəziyə bilərik. Gəl başlayaq. Bunun üçün bizə ilk öncə yapışqan lazım olacaq. Yapışqanı rahat şəkildə kəpənəyin üzərinə sürtürük, ondan sonra ardıcıllıqla taxıl bitkilərini kəpənəyə yapışdırırıq. Dostlar, artıq bizim kəpənəyimiz hazırdır. Siz də evdə hər hansı bir həşəratı götürüb, üzərinə taxıl bitkilərlə bəzəyə bilərsiniz. Bəzədiyiniz şəkilləri mütləq bizimlə paylaşmağınızı istədik. Qeyd edim ki, məşğələni izləyə bilməyənlər və yaxud yenidən izləmək istəyənlər üçün məşğələ ilk 5 il mobil tətbiqi və ilk 5 il.az saytında yerləşdiriləcək. İndi isə mən sizinlə sağollaşıram. Siz isə balaca dostum Nurayla birlikdə fiziki hərəkətlər yerinə yetirin. Qeyd edim ki, fiziki hərəkətlər sağlam və gümrah olmaq deməkdir. Sağ olun!